Mobil telefonlara gələn reklam SMS-ləri, zəngimsər təklifləri, abunəçiləri bu cür bezdirmək olarmı? Yol terrorundan necə qorunmalıyıq? Magistrallarda olan ağır qəzalar niyə çoxalıb? Bunun qarşısını hansı yolla almaq olar? Azərbaycanda sosial şəbəkələrə yaş məhdudiyyəti qoyula bilərmi? Uşaqları WhatsApp, Facebook və Instagramın zərərli tərəflərindən necə qorumaq olar? Səhər 8-ə 15 dəqiqə qalmış. Günə doğru xəbərlərlə başlayın.